Dostlar, Müsavat qəzetində, deməli, dünən, deyəsən, 5-də, 5, 5 martda belə bir yazı getdi. Milli Məclisin deputatı, növbəti plenar icrası Speaker sahibi Qafarovun sədrliyi ilə özünə başlayıb. Müsavat.com xəbər verir ki, parlament sədri əvvəldə Bakıda keçirilən məlum Asiya Parlament Assambleyasının icrası haqqında deputatları məlumatlandırıb. Daha sonra cari məsələ ətrafında çıxışlar başlayıb. Partida keçirilən Asiya Parlament Assambleyası, maşallah, xalqın pulunu dağıtmaq üçün özlərinin legitimliyini təminləmək üçün nə istidilər onun elilə dağıtdılar bu ölkəni. Komitə sədri Zəhədir olursa, ölkə prezidenti onun əleyhinə şərəf və ləyaqətə toxunan çıxışlarla bağlı tədbirlər görməyə çağırıb dostlar. Gəngürə nə tədbir görmək istəyirlər? O deyib Dövlət başçısının şərəf və ləyaqətini qoruyan qanunvericilik işləmir. Heç bir <laughs> dövlət başçısı var ki, o qanunvericilik işləyə. Bəzi vaxtlar o. Biz hər gün müxtəlif informasiya şəbəkələrində prezident və ailəsi əleyhinə sistemli hücumlara şahidə oluruq. Onun biri də Azad Firdondu biz iddia etməzdik. Xalqın müdafiəsini və təhlükəsizliyini həvcsedən ucdan əslalı qüvvələrin ali baş komandanlığına qarşı informasiya terroru və şərbətön kampaniyası aparılır. Elməliyevə qarşı nə informasiya terroru, nə şərbətön aparılır, Bədvağ oğlu. Elməliyev hər şeyli göz qabağındadır. Ona şərbətön deməyə də yar, yox etəcəksin. Bu günləri Toplu TV-nin ofisə baskını, polis baskını, nə bilim, kanalın bağlaması faktdır da, hə? bu hedə nədir ki? Mənim evimi 5 sentyabrın 20-də dünyanın gözü qabağında, həyəsizcə vəhşi kimi dağlardan da qammırdınız ki, və dünya sizin kim olduğunuzu biləcək. Siz ələt halı necə müəddillət? Siz şərbətdən lazım deyil ki. Sözünüzün başlayığı şərbəböytdən özüsünüz. Özü. Birinci şəxsən səbrin dostlar, sınağa təkərək onu quruculuq ideallarından, nəyə quru görürəsən və humanist duyğularından çıxarıb emosional qərarlara çəkmək istəyirlər. Mərkəzi Kəşfət İdarəsinin sənədlərində deildiyi kimi, lidersizləşdirmə, dövlətsizləşdirmə planı ilə prezidentə hücum edənlər əslində ölkəyə silahlı xarici təcavüzlərdən heç nə ilə fərqlənmirlər, biz deyirik. Millətin vahidliyi, ərazi bütövlüyü və suverenliyi, qələbəmizin simvolu olan şəxsi ləkələməyə çalışmaq, prezidentə səs verən milyonlarla insanın etimadını və ideyalarını aşağılamaq deməkdir. İləməli və kürsə verir vay zahid vuruc. Məsələn onun rəqibi idi. Sancuya badva bunlar xəsnədir Allah razı Allah. Bu xətt başda Allah gəlib. Dövlət başdırın mənəvi zireyi yarılırsa, demək sadə vətəndaşlar tam müdafiəsizdir. Görək ki bu günə qədər sadə vətəndaşlara bula müdafiə ediblər. İndi bir dəməri alıblar ki, bax o, səndə mə ilhamımız dəyə yarlılıb. Az bu ilham əliyimiz rehi Tərtərdə Azərbaycan ordusuna qarşı bu cinayət törədəndə yarlılıb. İtaliya, İspaniya, Almaniya, Polşa və digərlərində buna görə müxtəlif növ cinayət məsuliyyəti mövcuddur. Yəni prezidentlə bağlı deyil. Amerikada prezidenti söymək azadlığından azadlığından danışanlar orada ha Amerika'da prezidenti söyməyə azadlığından danışanlar. Orada hüquq, cəmiyyət və vətəndaş məsuliyyətinin və yuxarı olduğunu unutdurlar. Ölkə rəhbərin daim hədəf seçənlərin əsas təhqir coğrafyası Avropadır və onlar müxtəlif qruplara bölünürlər. Amerika şəxsiyatını bağlıqış və doğurmayan OSSRP və digər saxta media məxfi xidmət şəbəkəsi prosesin önündə gedir. O səsə RP-nə də nə uzun müddət hərflər oldu bu. Onların yaydıqları 4P proqramı Pegasus, Panama, Pandora və Paradise sənədlərinin küfr və zəfəniyyət olduğunu təmsil etdiyim mərkəz sənədlərlə sübut edib. Baxın ha dostlar. İnsani bu adam izləmin levin müdafiəsi ilə məşğul idi. Yaramaz alçaq həmin namizədliyini vermişdi ki, cəmaət doluyurdular. Ölkə başçısının müxtəlif xarici siyasət qərarlarından döndərmək, vətəndaş qruplarını onun üstünə qaldırmaq, cəmiyyətə parçalanmaya nail olmaqla siyasi çevrilişlərə həyata keçirmək ən ümumdə məqsədləri təşkil edir. Saidov gözə başa düşür ki, hakimiyyət dəyişən kimi dərsinə saman təbirləri birinci alçaq odur. Ona görə narahatdır. Komitə sədri qeyd edib ki, ikinci qrupa Ermənistan lobbi mərkəzləri Bogosyan-Ölüksman cütlüyü, Quluksman-Bogosyan cütlüyü və Qarabağın zəngin sərvətlərini uzun illər sümrəyən xarici şirkətlər, onların Avropa parlament, Avro Şurasdakı siyasi lobbiçləri daxildir. Mən əhəmiyyət görün bu yaramaz nə təşvişidir, dostlar. Belə hücumlarla ölkəmizdən sərvət və imtiyazlı neft, qaz, yağ və qiymətli əlvan metal kontraktları qazanmağı düşünən böyük Korporasiyalar Böhtanın sifarişçiləridir. Əgər doğudan da deyiləndə Böhtan istəyənə rahat olursuz ki. Zəhər dolursuz. Böhtana görən rahat olmazlar ki. Əgər mənim dediyim Böhtandsa, demə o xaxı sevir də dost, narahat olmayın. Nəhayət ölkə rəhbərinin kölgəsində daş atan digər bir dəstə, aşağı muzlu məhşət tüfeyliləri ayaqlarına və beyinlərindən nəzarət çipləri bağlanmış. Hər gün səhərdən axşama dəq cızır tezislərlə təlimatlandırılan muhacirlər bizləri deyir. Osmanqızı və digər bir nəfərlik şərq xanlarıdır. Bir nəfərlik şərq xanları <laughs> 120 130 min kişi var y burada. Onlar YouTube və digər şəbəkələrdə bağış sayını artırmaq adı altında aldıkları satqınılıq mükafatlarını gizlədirlər. Biz Beynəlxalq qanunverdicisiyəsində ən azı sonuncu qrup təmsilçilərinin məsuliyyətə cəlb etmək mexanizmlərini gücləndirməliyik, yəni bizi təfsirə e, məhdula bular. 1951-ci ildə qəbul olunan qaçqınların statusuna dair konvensiya o adamların immuniteti ola bilməz. Diqqətliəm körüm dostlar. Əgər prezidentin şərəf və ləyaqətini qorumaq üçün Məhkəmə və hüquq orqanlarının mexanizmləri nəticə vermirsə, onda təhqir laboratoriyaları legitim hədəflər kimi hər dür zərərsizləşdirməyə açıq elan olunmalıdır. Əzəmətənlər, bu cümləni işlədən adam Azərbaycan parlamentində Güya səni təmsil edir. Buna deməyol, nə demək istəyirəm, xalqımız bunu Yaxşı başa düşsün, fərqində olasınız. Əslində baxsasınız, neçə vaxtdır məsələn Tərtər zəraçəmişləri ilə bağlı zərə çəkənlərdən xat, bunu istəyir. Neçə vaxtı ki, qardaş görürsən ki, məhkəmə və hüquq orqanlarının mexanizmləri nəticə vermir. Baxın, bəzən hələ doğru deyil ha bunu. Eyni şəhər şey, Tərtərdə zərə çəkənlərə də yevroviyə nəzər seçənlər də hər bir haqqı pozulan Azərbaycan vətəndaşına bu suçu demək olar ki, "Ey Azərbaycan vətəndaşı, sən görürsən ki, öz hüququnu, sənin hüququnu qorumaq üçün məhkəmə və hüquq orqanları, mexanizmləri nəticə vermir. Sən nə edirsən? Zəhədoruş deyiz ki, sən sənin hüququnu pozan bu laboratoriyaları başa eləməli olmaqla legitim hedefler kimi istediğin formada məhv edə bilərsən. Zahid terrora çağırır millet. Ay xalq, ay Azerbaycanlılar. Başa düşün. Zahid Azerbaycan xalqını terrora çağırır. Eğer onun bu çağırışını benim xalqım kabul inanın mənə, ayak altında it balası gibi tapdalanan İlham Əliyevindən bu Zahid Oruç boyun ayları olacağım. Bunu şübhəz olmasın. it balası ilə ayaqlacaq xalq. Çünki xalqu bura yığıblar. Xalqın qarnı ilə sorulurlar. Bu deputat adı ilə oturanlar orada. O deputatxanadır. O xanalar var ha. Hamısı mənfidir mənadır. Hamısı. Zahir odruzun dediyinə görə. Biz isə dostlar demokratikdir mübarizə tərəfdarıyıq. Ona görə mən sizi həmişə təşnidləməyə, təşnidləməyə dəvət edirəm ki, biz küsələrə çıxanda silahlı milahi yətəd olmasın. Elele vererek bir defa istifa şuarı kışkalarında o binalar silkelensin. İlham Alif ve bandası o böyle pahalı yarpaqları kimi tutup geçsinler. Zora ihtiyac olmasın. Yok eğer zahid oluruz. Sen zor istiyorsan o zoru sana hak gösterir. Hiçbir problemi yok. Narahat olmuyor.